Cəlil Məmmədquluzadə, Xanın Təsbihi hekayəsi. Bu hekayədə əsas hadisələr Təbriz vilayətində baş verir. Təbrizin xanı Nəzərəli xan İkram-ı Dövlə idi. Hekayədə təsvir olunur ki, vilayətin xanı da rəiyyəti də çox yaxşı insanlardı. Nəzərəli xanın özü kimi 60 yaşlı vəziri Mirzə Sadıq da yaxşı adam idi. Amma xanın fərraşları heç də insaflı, yaxşı insanlar deyildi. Hər gün bir evdən qıyqışqırıq gəlirdi. Məlum olurdu ki, fərraş Əli Cəfər iki girvənkə yağ istəyir. Ev yəsi and içirdi ki, evdə yağ yoxdur, inanmırdı. Fərraş gedib xanın təsbihini gətirirdi. Çarə yox idi. Yerin deşiyindən də olsa yağı tapıb fərraşa verirdilər. Gərək xanın təsbihi boş qayıtmayaydı.